Bugün Ritkalinkadan 24-cü dərsə baxırıq. Qrammatika. Tablitsa 1, birinci cədvəl. Замечать, заметить. Nəzərə çarpmaq, gözə çarpmaq, görmək bu mənada. Замечаю, замечу, yəni görürəm, görəcəm. Nəzərə çarpacaq. Замечаю, замечаешь, замечает. Замечаем, замечаете, замечают. Keçmiş zamanda замечал, замечала, замечали. Bitmiş formada замечу, заметишь, заметит, заметим, заметите, заметят. Заметил, заметила, заметили. İkinci появляться, peyda olmaq, var olmaq, gəlmək bu mənada. Появляться, появиться, peyda olaram, peyda olacam. Появляюсь, появляешься, появляется. Появляемся, появляйтесь, появляются. Появлялся, появлялась, появлялись. Bitmiş formada появлюсь, peyda olacam, yəni. Появишься, появиться, появимся, появитесь, появятся. Появился, появилась, появились. Называть, adlandırmaq deməkdir. Называю, назову. Adlandıraram, adlandıracam. Sonra называю, называешь, называет. Называем, называете, называют. Называл, называла, называли. Bitmiş formada назову, назовешь, назовет. Назовем, назовете, назовут. Назвал, назвала, назвали. Означать olacaqdır. Göstərmək, bildirmək. Məsələn, mən səni burada müdür təyin edirəm. Я означаю тебе здесь директором. Так, означать, təyin etmək bu mənada. Означаю, означаешь, означает. Означаем, означаете, означают. Означал, означала, означали. Keçdik əsaslandırmaq, основывать. Основать, bitmiş formada. Основать, bitməmiş formada. Основывать. Əsaslandırıram, əsaslandıracam. Və yaxud da əsaslandıraram, əsaslandıracam. Основываю, əsaslandırıram. Основываешь, основывает, основывает. Основываем, основываете, основывают. Основывал, основывала, основывали. Bitmiş formada основаю, əsaslandırıram, əsaslandıracam. Основаю, əsaslandıracam. Основаешь, основает, основаем. Основаете, основают, основал keçmiş zamanda, основала, основали. Keçdik увеличивать, böyütmək deməkdir. Увеличиваю, böyüdürəm yaxud böyüdərəm. Увеличу, böyüdəcəm. Bitmiş forması. Увеличиваю, увеличиваешь, увеличивает. Увеличиваем, увеличиваете, увеличивают. Birinci sütunda yazılanları həm indiki zamanda, həm də gələcək zamanın bitməmişində işlədilə bilir. İkinci sütunda yazılanlar bitmiş formada. Увеличивал, увеличивала, увеличивали. Böyüdü, keçmiş zamanda. Böyüdür, увеличивал kişi cinsində böyütdü. Увеличивала qadın cinsində və cəmdə увеличивали. Keçdik увеличить feilinə, bitmiş formada. Увеличу, увеличишь, увеличит. Увеличим, увеличите, увеличат. Увеличил, увеличила, увеличили. Защищать müdafiə etmək deməkdir. Ya защищаю, məsələn, mən müdafiə edirəm. Ya защищу, mən müdafiə edəcəm. Sonra olacaqdır править feili. Править idarə etmək deməkdir. Я правлю, ты правишь, он правит. Мы правим, вы правите, они правят. İdarə etdi. Правил, правила, правили. Və менять, dəyişmək deməkdir. Ya меняю, mən dəyişirəm. Ya поменяю, mən dəyişəcəm. Меняю, меняешь, меняет. Меняем, меняете, меняют. Менял, меняла, меняли. Keçmiş formasında eynidir. Qarşısına sadəcə olaraq to qoyacaqsınız. Упоминать yada salmaq. Упоминаю yada salıram, xatırlayıram. Упомяну xatırlayacam yada salacam. Происходить, baş vermək, törəmək deməkdir. Происхожу, bitməmiş formada, törüyür, baş verir. Произойду, baş verəcək, törəyəcək. Считаю, hesab etmək deməkdir. Hesab edirəm ki, ya считаю. Sonra da hallandırmasıdır. Bu qədər. Keçdik tablitsa 2. Tablitsa 2-də родительный падеж существительных и местоимений, isimlər
yerlik halda və əvəzliklər birinci tablitsada. Samitlər aya keçdi. Y məhk znakla bitən bütün isimlər yaya keçdi. Misal üçün брата, чая, житель и так далее. Там не было кого, брата и так далее. Dəyişi keçdik. Qadın cinsində alar ıya keçdi, yalar, məhk znaklar i'yə keçdi. Нет кого, нет сестры. Misal üçün sestra oldu sestri. Eynən də деревня, деревни, нефть, нефти и так далее. O aya keçdi, ye yaya keçdi, mya meniyə keçdi orta cinsdə. Ничего, нет золота. O aya keçdi. Və yaxud da ничего, нет печенья, нет времени и так далее. Cəm halında bütün samitlər ova keçdi. Məhk znakla bitən bütün isimlər yey. Eynən, iya ilə bitən isimlər ih hərfinə keçir. Alar, olar düşür. Студент, студентов, преподавать нет кого, нет преподавателей, нет здания, burada olacaktı. Чего нет, нет зданий и так далее. Koşka, koşuk. Burada gördüğünüz kimi a, o düşərkən sonda iki samit qalarsa, iki samitin arasına bir sait qoyuruq. Koşka, koşuk. Studentok, studentka, studentok. Подруга, подруг rahat düşür, a düşür. Sonda bir samit qalır, onun üçün də arada heç nə qoymuruq. İsключение sözlər, əzbər, дочерей, матерей и так далее. Əzbər. Keçdik притяжательные местоимения, məsubiyyət əvəzlikləri. Моего, твоего, нашего, вашего. Так, əgər kişi cinsli isimdən birləşərsə, məsələn, tam не было моего брата. Burada brata sözünə əsasən dəyişdim mən bu əvəzliyi. Çünki isim oldu родительный падежdə. Onun üçün də moyevo da ona biz demişdik ki, ismə bağlıdır. Əvəzlik, sifət, say, zərf hamısı ismə bağlıdır. Deməli, brata olduğu üçün bu da ona uyğun olaraq moyevo, твоего, нашего, вашего oldu. Qadın cinsində moyey, твоей, нашей, вашей. Orta cins kişi cinsindən eynidir. Həmişə moyevo, твоего, нашего, вашего və cəmdə də moyих, твоих, наших, ваших oldu. Əvəzliklər o, onlar deyəndə dəyişmir. Его, ее, их qaldı. Və şəxs əvəzliklərinə keçdik. Меня, тебя, нас, вас. Его, ее, их. Məni, səni, bizi, sizi, onları. Burada sadəcə olaraq əgər əvəzliklə isim arasında n-nı mən o vaxt da qoya bilərəm ki, ikisi də saitlə başlasın. У него, у нее и так далее. Olarsa u, n qoyuram. Olmazsa sadəcə olaraq его, ее, их deyəcəm. Sonuncu tabletsamızda принадлежности məsubiyyət deməkdir. Употребление рательного падежа. Yəni nə vaxt isimlər rательный падежdə olur? Birinci принадлежность, bayaq dedim, məsubiyyət. Yəni kiməsə mənsubdursa bu ev, qələm və s. Bu vaxt olur çey, çiya, çiyo, çiyi kimin sualına cavab verir. Ratelni падежin əsas sualı kimin, nəyindir? Birinci elə budur. Çey, çiya, çiyo, çiyi. Məsəl üçün, et maşina moyevo brata. Bu mənim qardaşımın maşınıdır. Çiya eta maşina. Bu kimin maşınıdır? Это пальто моей сестры. Çiyo eta palto. Çey bildiyiniz kimi ismin cinsinə görə dəyişəcək. Kişi cinsində olduğu üçün maşın çiya dedim. Palto orta cinsdə çiyo dedim. İkinci, neysə yoxdursa, отсутствие, yəni neysə yoxdursa, onda не было, не будет, yəni yoxdur, olmayıb, olmayacaq sözlərindən istifadə olunur və bu vaxtı kavo, çivo suallarına birinə cavab verir. Yəni nəyin çatmır, kimin çatmır. У меня нет машины. Чего у меня нет? Mənim maşınım yoxdur. Nəyim yoxdur mənim? Sonra на уроке не было преподавателя. Кого не было на уроке? Dərsdə müəllim yox idi. Kim yox idi dərsdə? Və s. Количество, miqdardan söhbət gedərsə və bu vaxtda da много, çox, malo, az, сколько, bir neçə, сколько, nə qədər, несколько, bir neçə, a takşı, eləcə də. Kilogram, butulka, stakan və s. bu kimi sözlər olarsa, bunlardan sonra gələn isimlər olur
Ratelni padejdə. Misal üçün, здесь много ресурсов. Resurs oldu ratelni padejdə, çünki много sözü işləndi. Burada çoxlu mənbə var. Сколько здесь ресурсов sual qoyarkən. У меня нет бутылка воды. Так, у меня нет что? Бутылка воды. Və s. Так, чего у меня нет? У меня нет бутылка воды. Что я чего? Üzülürsən. Sonra keçdik 4-cü s числительными, yəni saylarla olarsa сколько sualına cavab verir. Bir nəfər olsa один житель, adlı halda bu vaxtda olur isimlər, adlı halda təkdə. Əgər 2, 3, 4 olarsa, bu vaxtda ratelni padejdə единственное числоda olur, yəni ratelni padejdə təkdə olur. 5-dən 20-yə qədər hamısı olur ratelni padejdə, множественное число, yəni cəmdə isimlər bu qaydada dəyişirlər. Sonra vнимание yazıbdır. 1 olsa raz, 2, 3, 4 olsa raza, 5-dən sonra olur hamısı raz. Bir nəfər человек, bir nəfər, bir adam deyərkən yenə человек, 5-dən 20-yə hamısı yenə olur человек, amma 2, 3, 4 olsa человека olacaqdır. Və sonda yazılan predlog, s predlogami, yəni bu predloglarla işlənərsə, bu predloglardan sonra gələn isimlər həmişə olur ratelni padejdə. Bu predlogları əzbər öyrənirik, çünki bunlar ratelni padejin predloglarıdır. Harda görsəz biləcəksiniz ki, bundan sonra qoyulan söz ratelni padejdə olacaqdır. Bez, yəni inkar şəkilçisidir. Я пью кофе без молока. Mən kofeni südsüz içirəm. Для üçün deməkdir. Я покупаю подарок для друга. Mən dostum üçün hədiyyə alıram. Do qədər после sonra deməkdir. До понедельника birinci günə qədər. После обеда я обычно отдыхаю. Nahardan sonra mən adətən istirahət edirəm. У моего брата есть машина. O həmi şəkilçi kimi işlənir. Mənim qardaşımın maşını var. Təsdiq cümlələrində, inkar cümlələrində keçmişdik bunu sizlə 11-ci dərsdə. Eyni zamanda da yanında deməkdir. Nаш дом находится у озера. Bizim evimiz gölün yanında yerləşir. Okolo yanında deməkdir. Okolo teatra есть станция metro. Teatrın yanında metro stansiyası var. От budan da şəkilçisi kimi istifadə olunur. Я получила письмо от бабушки. Mən nənədən məktub aldım. Стены защищают жители от врагов. Divarlar əhalini düşmənlərdən müdafiə edirlər.